Mən bugün sizə Fikrət Qocanın seçilmiş əsərlərini təqdim etmək istəyirəm. Poeziyamızın ən yaşarı ənənələri zəminində yetişmiş olan Fikrət Qoca küləyin, yarpağın, suyun nəğməsini dilimizin ən zərif, ən həzin sözləri ilə ifadə etməyi bacaran şairdir. Onun lirik qəhrəmanı adi insandır. İnsanın mürəkkəb daxili aləminə nüfuz edərkən Fikrət Qoca həqiqətə sadiq qaldığındandır ki, oxucu onun lirik qəhrəmanına inanır, bütün yaradıcılığı boyu öz yoluyla gedən bu təkrarsız şairin poetik məni yalnız yaşadığı dövrün problemləri ilə deyil, yaşın özəlliyindən doğan dünya duyumu ilə də zənginləşmiş, yüksəlmişdir. Müəllifin bu kitabında toplanan əsərləri, şiir və poemaları, enişli, yoxuşlu, kədərli, sevincli, gərgin, amma zəngin bir ömrün anlarından yaşantılardır. Mən bugün sizə Fikrət Qocanın seçilmiş əsərlərini oxumanızı tövsiyə edirəm.